Hər kəsə salam, Tübüşov mağazin kanalınıza xoş gəldiniz. Müğənnə Afət Fərman qızı və müğənnə Sevinç Ağaşirinova Moskvada bir araya gəliblər. Onlar bir yerdə olan görüntülərini sosial şəbəkədə paylaşıb. Biz də sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, gözəl şərhlərinizi yazmağı və kanalımıza dəstək olmağı unutmayın. Göy soğan çörək, bir də ördək ətindən gözəl bir qorş. Dəhşət. Göy soğan. Baxırsınız, göy soğan.